Şəhid Elnur Abuşovun adına inşa olunan blok kompleksinin açılış mərasimi keçirilib. Mərasim əvvəlcə şəhidin məzarı önündə, Qarasu kənd qəbirstanlığında qeyd olunub və ruhuna dualar oxunub. Bulağın açılış mərasimində Kürdəmir rayon icra hakimiyyətinin, rayon ictimaiyyətinin nümayəndələri, kənd cəmaatı və eləcə də şəhidin ailə üzvləri və məktəblilər iştirak edib. Tədbirdə çıxış edənlər Elnur Abuşovun necə igid, cəsur, vətənpərvər və eləcə də evə, obaya bağlı oğul olduğunu qeyd ediblər. Şəhid atası Şaiq Abuşov dövlətinin onun ailəsinə göstərdiyi diqqət və qayğıya görə ölkə başçısına öz minnətdarlığını bildirib. Bəli, bugün Elnurun həmi doğum günüdür, 25 yaşı tamam olur, həm də bulaq açılışıdır. Ona görə bu bulağı təşkil etmişəm, onun həm ad gününə, həm də ehsan bulağıdır. Kənd cəmaatı üçün kimin ürəyi istəyib gəlib o sudan içə də bilər, istifadə edə bilər. Cənnətdəki ikinci doğum günüdür, Allah yerin rahat eləsin, o cümlədən bütün şəhidlərin yerin Allah rahat eləsin, cənnət eləsin. Allah qazilərimizə kömək olsun, hər birinə, hər birinə. Allah hamısının, şəhidlərinin atasına, anasına səbir, dözüm diləyirəm. Qeyd edək ki, şəhid Elnur Şaiq oğlu Abuşov 1997-ci ildə sentyabr ayının 1-də Kürdəmirin Qarasu kəndində dünyaya göz açıb. Onun ən böyük arzusu hərbiçi olmaq idi. Ona görə Elnur öz həkimlik sənətindən imtina edərək könüllü olaraq orduda hərbiçi kimi fəaliyyət başlayır. Elnur cəbhənin müxtəlif istiqamətlərində, o cümlədən Talışkənd, Suqovuşan istiqamətinə gedən döyüşlərdə iştirak edir və düşmənin xeyli sayda canlı qüvvəsini və texnikasının məhv olunmasında əvəzsiz xidmətlər göstərir. Onun son döyüşü Suqovuşan istiqamətində olur. Belə ki, Elnur oktyabr ayının 7-sində düşmənlə üzbəüz döyüş işdə qəhrəmancasına həvak olur. Azərbaycan Respublikasının prezidentinin fərmanı ilə vətən uğrunda Laçının azad olunmasına görə, Suqovuşanın azad olunmasına görə medalları ilə təltif olunub. Allah rəhmət eləsin. Elgiz Oğuz, Aqil Əsədov, Xanım Mircəfərli, Dünya TV.